Mənim hörmətli uca millətim. Deməli, mən sizə video çıxışla müraciət eləmişdim. Hardasa bir ay bundan öncə. İndi isə mənim, yəni öz problemimi işıqlandırmışdım, sizi hali etmişdim öz problemimlə. İndi isə mənim həmin problemimə, məhkəmə işimlə bağlı 6 ildir süründüyüm o problemlə bağlı əsas səbəbkar, yəni məni aldadan və vətəndaşı pis günə qoyan, müflisləşdirən iki vəkil barədə bütün millətimə müraciət edirəm. Bu vəkilin biri 2015-2016-cı illərdə mənlə müqavilə bağlayıb 700 manatımı alan Miftəliyev Zaurdu, vəkillər kollegiyasının üzvüdür. O 2 il ərzində heç bir iş görmədi. Məni yalandan ora get, bura get, ora yaz, bura yaz. Sən, əgər mən yazıramsa, sənə nəyə görə verirəm o qədər pulu? Sənə sual olunur. Zaur Miftəliyev. Sonra da ki, özü yalandan ora yazıram, bura yazıram. Sonra məlum oldu ki, Zaur Miftəliyev qarşı tərəfə satılıb. Mənim işim barədə heç bir müsbət addım atmayıbdır. Zaur Miftəliyevdən qurtardım, düşdüm Janna Bağırovanın əlinə. Bu ölkədə vəkillərin də 99%-i dələduzluq eləyir. 1%-ni ora qatmıram. Nəyə görə? Ola bilsin ki, hələ də vicdanını satmamış, şəxsiyyətini satmamış vəkillərimiz var. Bu vəkillər kollegiyası adlanan bir qurumda, dövlətin inzibati qurumunda. 2016-cı ilin iyun ayında Janna Bağırova ilə mən müqavilə bağladım 14 saylı hüquq bürosunda. Janna Bağırovaya öz əlimlə 1000 manat pul ödəmişəm. 3 il məni süründürüb, mənim problemim barədə heç bir müsbət nəticə əldə etməyib, sonra məni artıq intihar həddinə çatdırandan sonra, psixologiyamı, psixi durumumu pozandan sonra mən Janna'dan imtina etdim. Dedim, sənin kimi vəkil mənə lazım deyil, mənim 1000 manatımı qaytar. Janna Bağırova mənim telefonlarıma cavab vermədi, mənim mesajlarıma cavab vermədi, həmişə olduğu kimi. Necə ki, 3 il məni aldatmışdı, süründürmüşdü. Yenə də eyni hərəkətlər. Çünki Janna bilir ki, o cəzasız qalacaq. Vəkillər kollegiyasının sədri Anar Bağırov ona sonra ona heç bir töhmət verməyəcək, onu heç bir cəza ilə cəzalandırmayacaq. Mənə vurduğu maddi zərəri, mənəvi zərəri demirəm. Mənəvi zərəri mən Janna'dan və Zaurdan məhkəmə yolu ilə ödətdirəcəm öz təzminatımı. Ancaq maddi ziyanı mənə geri qaytarmalı idi. Riyasət heyətinin iclasında verdiyim ərizə ilə əlaqədar Anar Bağırov, vəkillər kollegiyasının sədri mənə söz verdi. Oradakı üzvlərə, Janna'nın işi ilə bağlı iş aparan vəkilə, sonra 14-cü vəkillər bürosunun müdürünə, Telmana göstəriş verdi ki, Janna'ya deyin, xanımın 1000 manatını və sənədlərini geri qaytarsın. Deməli, Janna belə şişib ki, elə çəkisindən də görünür ki, o çox şişibdir, özünə çox güvənir o. Vəkillər kollegiyasının sədrinin də sözünü eşitməyir. Vətəndaşları aldadıb, süründürdüyü, qarşı tərəfə satıldığı, ondan sonra maddi və mənəvi ziyan vurduğu, ailələri məhv elədiyi, insanları, vətəndaşları intihar həddinə çatdırdığı bəs eləmirmiş kimi sədrin də sözünə məhəl qoymur bə. Deməli, bu sədr orada oturmamalıdır. Mən sədrə sual verirəm ki, ay Anar Bağırov, sənin dədənin kooperatividir, bu vəkillər kollegiyası. Sən nəyə görə bu sədrlik elədiyin qurumda öz vəkillərinə cavabdehlik eləyə bilmirsən? Nəyə görə? Sonra vəkillər kollegiyasının mavini Aydın müəllim də məni qəbul elədi. O da mənə söz verdi ki, yaxın vaxtda sənin pulun geri qayıdacaq. Janna və Zaur Miftəliyev sənə vurduğu maddi zərəri heç olmasa biz alıb sənə geri qaytaracaq. O da öz sözünə yalancı çıxdı. Onlar bilmirəm orada nəyə görə otururlar. Nəyə görə otururlar? Dədələrinin yeridir ora.
özləri üçün öz şəxsi kooperativləridir, vəkillər kollegiyası. Leyminlə əlaqədar tək vəkillər yox, müstəntiqlərin də öz başınalıqları barədə danışmaq istəyirəm. Mənim hal-hazırda o 6 il süründüyüm bu iş, problem, hal-hazırda mənim işim Nəsimi Polis İdarəsindədir. Nəsimi Polis İdarəsinin müstəntiqlərin rəisi Vüqar Ağayev öz başınalıq eləyir, fronluq eləyir. Bunu da oturdu florda kresloda, bunu əmr eləsə, müstəntiqlər də, tabiliyində olan müstəntiqlər də onun çaldığı hava ilə oynamalıdır. Deməli, 2016-cı il oktyabr ayında açılmış Rüstəm Usubovun əmri ilə açılmış deməli 178.3.2 ilə dələduzluq maddəsi ilə qarşı tərəfə açılmış iş bu günə qədər 3 il ərzində artıq 2019-cu ildə, 2016-cı ildə açılıbdır. Hələ də öz həllini tapmıbdı. 2016-cı il və 2017-ci ilin əvvəlində 3-4 ay Elçin Mehdiyev müstəntiq qarşı tərəfə satılaraq dələduzun səviyyəsinə enərək dələduzun xeyrinə işi xitam verirdi. Sonra Elçin Mehdiyevdən sonra isə bəylər Yusufzadə. O da eyni qaydada dələduzun tərəfini saxlayıb, məni aldadıb, yalandan ay axtarışa vermişəm, ay belə eləyirik, ay elə eləyirik, ay danışana qulaq asılır, əlimizdə tutarlı faktlar olsun. Deməli, bəylər Yusufzadə də dələduzun səviyyəsinə enərək yenə də işi dələduzun xeyrinə xitam verdi. Sonra hal-hazırda isə artıq 2-3 aydır. Üçüncü müstəntiqə veriblər. Elə bil ki, futbol topudur. Vətəndaş bu ölkədə problemi həll olunmaq əvəzinə deməli, müstəntiqlər futbol topu kimi bu ona vurur, o da buna vurur. Ötür-ötürə salırlar. Öz başınalıqlar baş alıb gedir bu ölkədə. Üçüncü müstəntiq isə Pərviz Əsədzadə cənablarıdır. O da rəisləri Vüqar Ağayev nə desə onunla oturuşduracaq. Çünki Vüqar Ağayev də dələduzun səviyyəsinə enmiş, nə bilim, daha ona təhqiramiz ifadəni burada ifadə eləmək istəmirəm. Özü bilir o hansı təhqirlərə, hansı sözlərə layiqdir. Vüqar Ağayev çox gözəl bilir. Mən o günü keçən həftə onun qəbulunda olanda mən ona sual verdim. Vüqar Ağayev, yoldaş müstəntiq, siz bu kreslonu nə qədər pula almışsınız? Siz nəyə görə burada belə fironluq edirsiniz? Sizi kim təyin edib bu kresloya? Kim oturdu? Sizi məmur kimi kim qərar verib burada oturmağa? Əslində siz məmursunuz, siz xalqın qulluqçususunuz, siz xalqa qulluq eləməyə əvəzinə, siz xalqın, vətəndaşın ailəsini məhv edirsiniz, vətəndaşı intihar həddinə çatırsınız. Başda da Vüqar Ağayev öz başına həmin vaxtda dələduz da müstəntiqin yanındaydı. Gəldi, Vüqar Ağayev dedi ki, çağırın onu, qarşı tərəfi gəlsin, görək o nə deyir. O da gəldi, özünə layiq ifadələrlə mənim şərəf və layaqətimi aşağılayan boş-boş sözlər danışdı orada. Vüqar Ağayev də onun səviyyəsinə enərək, mənim şərəf və layaqətimi təhqir edərək, mənim şəxsiyyətimi aşağılayaraq, onun tərəfini saxlayaraq ağzına gələni danışdı. Mən də onun yerindəcə əlbəttə Vüqar Ağayevin cavabını verdim. Dedim ki, yəni sənin şəxsiyyətin odur. Dələduzun səviyyəsində olan bir məmursan sən. Özünə hörmət qoy. Özünə hörmət qoymursan öz şəxsiyyətinə. Mənim şəxsiyyətimə sən hörmət qoymazsan. Vüqar Ağayev, baxmayaraq ki, sən bilmirəm bu kürsünü neçəyə almışsan, onu mən sənə sübut eləyə bilmərəm. Ancaq mən sənə sübut eləyəcəm ki, mənim vəkilim də yanımda oturmuşdu. Sən mənim şərəf və ləyaqətimi alçatdığına görə Vüqar Ağayev, lazımi orqanlarda sən cavab verəcəksən elədiyin hərəkətə görə və mənim şərəf və ləyaqətimi alçaldıcı hərəkət etdiyinə görə dələduzun səviyyəsinə endiyinə görə sən təzminat ödəyəcəksən məhkəmə orqanlarında, məhkəmə kürsüsündə. Mən sənə deyirəm, darıxma Vüqar Ağayev, sənin o havadarlıq elədiyin, göstəriş verdiyin
müstəntiqlərdən bir yerdə hamınız, bütün o Nəsimi Polis İdarəsinin rəisi də daxil olmaqdan hər biriniz cavab verəcəksiniz. Əgər Azərbaycanda qanun, hüquq işləmirsə, vətəndaşlar intihar həddinə çatdırılırsa, Avropa Məhkəməsində siz cavab verəcəyiniz elədiyiniz əməllərə görə, dələduzun səviyyəsinə düşdüyünüzə görə hər biriniz cavab verəcəksin.